mən dedim Hüseynov, hər birinizi salamlayıram. Bugün Bakıdan möhtəşəm parad olacaq. Az sonra artıq insanlar yığılır və parad yerinə Türkiyənin prezidenti Rəcəb Tayyip Erdoğan gəldi. Azərbaycanda ilk dəfə müstəqil media kanalı olaraq Türkiyənin prezidenti Rəcəb Tayyip Erdoğanın ən ekskluziv görüntüləri yalnız bizdə. Heçim yaratılmadı. Yeah, she'll be on a 2-1 set.